Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Sizə çox gözəl bir resept deyirəm. Bax, komentlərdə görürəm ki, deyirsiniz, Tahirə xanım, bizim uşaqda revmatizm var, gecə gündüz ayağını oxalamaqdan yorulmuşuq. O da sizə okala, okala deyir. Elə mən də uşaq vaxtı çox okala, okala demişəm. Deməli, dostlar, sizə ümumiyyətlə revmatizmin müalicəsini özünüz bilirsiniz də uzun müddətli olur, antibiotiklərlə olur filan. Amma sizə təbii çarəsini tapdım və çox gözəl bir üsuldur. Bilirsiniz də revmatizm oynaq ağrıları, oynaq iltihablanması, revmatizm ağrısı, yağış yağmadan öncə hava ki tutuldu başlayır, əl, qol, ayaq, hər yer sızıldıma. Sümüklər sızıldıma, aha döşəyə yorğana sürtsən yenə də keçib getmir. Yəni, mən bu ağrını çox gözəl bilirəm. Deməli, çox gözəl bir sizə təbii üsul deyəcəm bunun haqqında. Nədir təbii üsul? Götürürsünüz axşamda, axşamdan 15 ədəd tut qurusu. Nə qurusu? Ağ tutun qurusu. Qara yox, onsa qara tut az tapılır, qurusu heç də işə də yaramır. Amma ağ tutun qurusunu götürürsünüz, 15 ədəd yursuz və onu bir qazana, bir şirəli qazana, bir şüşəli qazana nəyə tökürsünüz, tökün. 15 ədəd, ən az 15, ən çox 20 ədəd götürürsünüz. Götürürsünüz, bir qabın içinə tökürsünüz və bir qazanın deyim də, bir şirəli qazanın içinə tökün və bura 2 stəkan su tökəcəksiniz. Hə, Tahirə xanım, 2 stəkan su, soyuq su mu, isti su mu, qaynar su mu, qaynanmış su mu? Soyuq su və qaynanmamış su olacaq. 2 stəkan tutun üzərinə tökürsünüz, ağzını örtürsünüz, axşam yatırsınız, səhər durursunuz. Səhər durduqda həmin qazanı qoyursunuz qazın üstünə və onu yaxşıca xvam odda bir dəqiqə, artıq yox, neçə dəqiqə dedim, bir dəqiqə. Bir dəqiqə qazın üstündə onu qaynadırsınız. Qaynatdıqdan sonra onun altını bir dəqiqədən sonra keçirdirsiniz. Qapaq örtülü halda onu dəmləməyə qoyursunuz. Yəni, elə ilınmış vəziyyətə deyim də, ilınmış vəziyyətə çatır. Bunu hər gün 60 gün içəcəksiniz. Kimin revmatizması var o, kimin qanında iltihablanma varsa o, kimin oynaq ağrısı, sümük ağrısı, əzəli ağrısı varsa o içəcək revmatizması yüksək dərəcə, az dərəcə, nə dərəcədə olur olsun. Hər gün 30-40 dəqiqə yeməkdən öncə, istər səhər, istər günorta, istər axşam, hansı yeməkdən istəyirsinizsə içə bilərsiniz. Yeməkdən öncə hər gün həmin o 2 stəkan qaynanmış tut qurusunun suyunu qurtum qurtum oturmuş vəziyyətdə içəcəksiniz. Nə qədər içəcəksiniz? 2 ay kurs kimi müalicə götürəcəksiniz. 60 gün, 60 gün içirsiniz. İnşallah ki, bütün revmatizmanız tamamilə təmizlənib gedir. Tərtəmiz olur, qanda iltihablanma, qanda xolesterol, ondan sonra şəkərin dərmanıdır. Özünüz bilirsiniz, tutun yarpaqları, tutun kökü. Tut, yəni, çox gözəl, faydalı bir məhsuldur. Qaraciyərin dostudur, ödün dostudur. Yəni, sezonunu artıq, yavaş-yavaş sezonunu çatır. Gündə 10 ədəddə yesəniz, hər səhər ac qarına qaraciyərində təmizləmiş olacaqsınız. Amma bir onu da deyim ki, kökəldir. Həmin vaxt, həmin gün çörək yeməyin. Bax, bu qədər dostlar, hələlik sağlam qalın və kim bu üsuldan istifadə edərsə, mənə dua etsin. Siz sağlam qalın və mənə dua edin. Allah hər birimizdən razı olsun. Sağ olun, salamat qalın. Kanalıma da abunə olmağı unutmayın. Hələlik.